Beşinci gün yenə quzunun sayəsində mən balaca şahzadənin sirrini öyrəndim. O gözlənilmədən, müqəddiməsiz zatçı sanki uzun müddət dinməzcə fikir xəyalətdən sonra bu nəticəyə gəlmiş kimi soruşdu. Əgər quzu kolu yeyirsə, o gülü də yeyər, qabağına kesən hər şeyi yeyər. Tikanlı gülləri də, bəli, tikanlı gülləri də. Bəs onda tikan nəyə lazımmış? Mən bunu bilmirdim. Başım bərk qarışmışdı. Motorda boltun biri hərlənmirdi, onu açmağa çalışırdım. Mən özümdə deyildim. Getdikcə vəziyyətim ağırlaşırdı. Su demək olar qalmamışdı. Yavaş-yavaş qorxuya düşürdüm ki, naçar qalıb yerə enməyim pis qurtaracaq. Tikanlar nəyə lazımdır? Balaca şahzadə bir şey soruşanda cavab almamış, əl çəkməzdi. İpə sapa yatmayan bu dilbilməz bolt tamam qanımı qaraltmışdı. Mən ağlıma gələni dedim. Tikanlar heç nəyə lazım deyil. Güllər onu sadəcə hirsləndikləri üçün çıxardırlar. Belədir. Sükut çökdü. Sonra acıqlı təhər dedi. Mən sənə inanmıram. Güllər zəifdir, sadə qəlflidir. Onlar özlərini cəsur göstərmək istəyirlər. Onlar düşünürlər tikanları olsa hamı onlardan qorxar. Mən cavab vermədim. Bu an özümə deyirdim. Əgər bu bolt indi hərlənməsə, çəkiz ilə çırpacağam ki, tikə-tikə olsun. Balaca şahzadə yenidən fikir kələfimi qırdı. Sən düşünürsən ki, çiçəklər... 3 nöqtə, yox canım. Mən heç nə düşünmürəm. Onu sözünü kəstim. Mən ağlıma gələn ilk cavabı verdim. Sən görürsən axı, mən ciddi işlə məşğulam. O heyrətlə mənə baxdı. Ciddi işlə? O məndən gözünü çəkmirdi. Sürtkü ağına bulaşmışdım. Əlimdə çəkic olduğu halda ona bu qədər eybəzər görünən anlaşılmaz bir şeyə tərəf əyilmişdim. Sən yaşlılar kimi danışırsan, dedi. Mən xəcalət çəkdim. O isə amansızcasına əlavə etdi. Sən hər şeyi qarışdırırsan, heç nə başa düşmürsən. Bəli, o yaman hisslənmişdi. Başını silkələdi, külək qızılı saçlarını dağıtdı. Mən bir planet tanıyıram, orada qırmızı sifət bir cənab yaşayır. O ömründə bir dəfə də olsun gül qoxlamamışdır. Bir dəfə də olsun ulduzlara baxmamışdır. O heç vaxt bir kimsəni sevməmişdir. Heç vaxt bir iş görməmişdir. O ancaq bir işlə məşğuldur. Rəqəmləri cəmləyir. Səhərdən axşama qədər bir şey deyib durur. Mən ciddi adamam. Mən ciddi adamam. Lap sənin kimi. Lovalıqdan az qalır partlasın. Əslində isə o adam deyil. Göbələkdir. Nə? Göbələk. Balaca şahzadə qəzəbindən ağardı. Milyon illərdir ki, çiçəklərin tikanı var. Və milyon illərdir ki, quzular çiçəkləri yeyir. Əgər tikanın heç bir faydası yoxdursa, nə üçün çiçəklər onları yetişdirmək üçün bütün qüvvətləri ilə çalışırlar? Məgər bunu anlamaq ciddi məsələ deyil? Məgər quzuların və çiçəklərin əlbəyaxə olması mühüm məsələ deyil? Məgər bu qırmızı sifət şişman cənabın hesabından daha ciddi, daha mühüm məsələ deyil? Əgər mən dünyada yeganə bir çiçək tanıyıramsa, və o ancaq mənim planetimdə bitirsə, başqa bir planetdə beləsi yoxdursa, balaca quzu isə bir səhər onu yesə və hətta nə qəbahət işlədiyini bilməsə, onda necə olsun? Bunların hamısı səncə əhəmiyyətsizdir? O bərk pörtmüşdü. Sonra yenə dedi, milyonlarla ulduzun içində heç birində olmayan yeganə çiçəyi sevirsənsə, bu kifayətdir. Göyə baxırsan, özünü xoşbəxt hiss edirsən. Sonra öz-özünə deyirsən, mənim çiçəyim oralarda yaşayır. Lakin quzu onu yesə və bu bütün ulduzların birdən sönməsinə bənzər. Bu səncə mühüm deyil? O daha danışa bilmədi, birdən hönkürdü, qaranlıq düşürdü, mən işimi buraxdım. Mən lənətə gəlmiş bolt və çəkic, susuzluq və ölüm, bunların hamısı mənə gülünc gəlirdi. Ulduzda, planetdə, mənim yer adlı planetimdə balaca şahzadə ağlayırdı. Onu kirirtmək lazım idi. Mən onu qucağıma götürüb layla deməyə başladım. Mən ona deyirdim, sənin sevdiyin çiçəyi heç nə təhdid etmir. Mən sənin quzuna ağızlıq çəkərəm. Mən sənin çiçəyin üçün sipər çəkərəm. Mən nə dediyimi pis başa düşürdüm. Mən özümü yaman narahat və təhərsiz hiss edirdim.
Mən bilmirdim necə çağırım ki, o eşitsin. Onun məndən uzaqlaşan qəlbini necə ələ alım? Axı bu göz yaşı aləmi nə qədər əsrarəngiz, nə qədər naməlumdur.